الو، اخشى من خير. هل uyaksan؟ Yuhuların öler. Yuhular öler. Bakışın zillendiği soyuq tavanda. Akşamın xeyir. Oyağam yəqin. Ah, onun qucağı. Onun qucağı. Və bir dəstə təzə nəmli lavanda. Saat artıq üçdü. Niyə yatmırsan? Bu dərd oyaqlığı mən öldürür. Əbədi yuxuya hələ var kimi. Başım ağrıyırdı. Bol kofe içdim. Qaldırıb yorğanı yatmaq istərkən, yataq ağzını açıb canavar kimi. Xəstəliyin necə? Ağrıyırsanmı? Mən yaxşı deyiləm. Yaxşı deyiləm. Sapsağlam olsam da, ölürəm burada. Yox, hər şey yaxşıdır. Rahatlaşmışam. Və günün hər anı, hər saniyəsi. Durub sənə tərəf gəlirəm burada. Hə, Markes də öldü. İlk xatirəmiz. Bu vəhşi amansız 100 il tənhalıq. Məni səhifələrə ayırır hər gün. Dayan, kimsə gəldi, qapı döyülür. Və səndən beləcə uzaq olduqca, hər axşam qapıma baş çəkir ölüm. Nə oldu? Kimdi ki bu vaxta gələn? Yaman darıxıram bu süz gecələr. Evə gəlişimi gözləməyin üçün. Qonşu qapısıdır, bizimki deyil. Hər şeyi ataraq sənə gələrdim. Bircə gün ömrümə gəlməyin üçün. Belə. Gecdir, day. Yatmaq zamanı. Daha səndən sonra və səndən sonra qanlı era kimi keçir gecələr. Sən yenə içirsən o zəhrimarı. Vallah, mənimki də ömür gün deyil. Yastıq göz yaşımı içir gecələr. Yo, daha içmirəm. Bəs ərin necə? Ərin bilsə ki, necə xoşbəxti. Hər səhər sənlə birgə oyanır. Xanımın necədir? Övladın necə? Hay Allah, bu sual necə ağırdı. Bu nədir? Elə bil ömürdü yanır. Yaxşıdır hamısı, yaxşıdır valla. Bircə mən onlarla deyib gülsəm də, hər gün can çəkirəm bu üç otaqda. Hə, biz də yaxşıyıq, biz də yaxşıyıq. Ölürəm indi. Böyük bir yoxluğam səndən uzaqda. Daha çox gec deyə yatmaq lazımdır. Yenə zəng edər sənə bəd ömrüm. Telefon başında gözlərəm səni. Gecən xeyrə qalsın. Sağ ol, əlvida. Bax, elə indicə sağollaşsaq da, ürəyim yığacaq sənin nömrəni.